Azərbaycanda COVID-19'a qarşı Rusiya istehsalı olan Sputnik V vaksininin tətbiqinə başlanıldı. 18 yaşdan yuxarı olan hər bir vətəndaş peyvənd oluna bilər. Sputnik V vaksini vurdurmaq istəyən vətəndaşlar Azadlıq Prospekti 112 ünvanında yerləşən Bakı Sağlamlıq Mərkəzinə müraciət etməlidirlər. Bu, bizim vətəndaşlarımızın seçim imkanlarını artıracaq və bizim vətəndaşlarımız üçün yaradılan belə bir imkandır ki, hansı vətəndaş, hansı peyvənddən istifadə etmək istəyirsə, o peyvənddən də gedib istifadə edə biləcək. Bu, müxtəlif ölkələrdə istehsal olunan vaksinlərin gətirilməsinin məqsədi nədir? Təkcə seçimi artırmaq deyil, həm də biz çox istəyirik ki, bizim vətəndaşlarımızın əksəriyyəti bu xəstəliyi keçirmədən orqanizmlərində anticisimlərin yaradılmasını təmin edə bilsinlər. Yəni, bu Cənubi Qafqaz ölkələri arasında bilirsiniz, Azərbaycan birinci ölkədir ki, vaksinasiya prosesinə başlayıb və bizim hökumətimiz, bizim ölkə başçısı bizim üçün bu şəraiti yaradıb ki, vətəndaşlarımızın seçimi olsun. Sputnik vaksininə bugün üçün tələbat çoxdur və çox sayılı istər elektron, istər telefon, istər birbaşa canlı növbələrlə insanlar bu vaksindən istifadə etməyə tələsirlər. Biz əhalinin nəzərinə çatdırmaq istəyirik ki, istədikləri anda, istər elektron portal vasitəsilə, randevu sisteminlə, elektron randevuya qatıla bilərlər, istər nəzərdə onlardan hər hansı bir canlı şəkildə müəssisəmizə müraciət etsələr, biz onlar üçün o şəraiti, vaksinasiya şəraitini yaradacaq. Onların da qayğısına qalaraqdan çox problemlərsiz, heç bir narahatçılıq keçirmədən vaksinasiya prosesini başa çatdıracaqlar. Qeyd edək ki, martın 11-də Başnazir Əli Əsədov 300 min doza Sputnik V vaksininin Rusiyadan Azərbaycana idxalı ilə bağlı sərəncam imzalayıb və peyvəndin ilk partiyası ölkəyə gətirilib.